Amerikalı tədqiqatçı Viktor Veskova dünya okeanının ən dərin yeri olan Marian çökəkliyinin dibinə tək enib və bu onunla rekorda imza atıb. Ria Novosti xəbər verir ki, o son 3 həftə ərzində 5 Deep Sea ekspedisiyası çərçivəsində Marian çökəkliyinə 3 dəfə düşüb. Veskova DSV Limiting Factor sualtı qayığı 3,5-4 saat ərzində 10.927 metr dərinliyə inib. Onun sözlərinə görə dünya okeanının dibi soyuq və sakitdir. Veskova həmçinin dünya okeanının çirklənməsinin şahidi olub. O, Marian çökəkliyinin dibində plastik paket və konfet kağızı tapıb.